Deməli bu AZS şirkəti bizim evimizi dağıdıb. 99-cu ildə. May ayında başladı söküntü işləri, noyabr ayında qurtardı. Polis gücünə 7 ay zülümlər verdi. Mənim üç körpə balam, rak xəstəsi atam, yaşlı anam döyüldü, söyüldü. Atam sonra rəhmətə getdi. Anamı polis bölməsinə aparmaq. 7 ay oşum zülümlər verdilər bu AZS şirkəti bizə. 7 aydan sonra kompensasiya vermədən dağıtdılar və o illərdən də 22 ildə dayanmadan mübarizəmizi aparırıq. Kanalımıza müraciət edən Quliyev Sabir qeyd edir ki, 1999-cu ildə Azersel'e bina tikilib. Bu zaman 17 ailənin evini dağıdaraq oradan köçürüblər. Artıq 22 il keçməsinə baxmayaraq onun evinə verilməli olan kompensasiya hələ də Azersel şirkət tərəfindən ödənilməyib. Vətəndaş hazırda illərdir qardaşının evində yaşadığını qeyd edir. Məsələ ilə bağlı Azersel şirkətinə müraciət etsək də mühafizəçilərdən başqa heç kim vətəndaşa və kanalımıza açıqlama vermədi. Mövzunu gündəmdə saxlamağa davam edəcəyik. Mən Quliyev Sabir Qurbanoğlu. Deməli bu AZS şirkəti bizim evimizi dağıdıb. 99-cu ildə. May ayında başladı söküntü işləri, noyabr ayında qurtardı. Polis gücünə 7 ay zülümlər verdi. Mənim üç körpə balam, rak xəstəsi atam, yaşlı anam döyüldü, söyüldü. Atam sonra rəhmətə getdi. Anamı polis bölməsinə aparmaq. 7 ay oşum zülümlər verdilər bu AZS şirkəti bizə. 7 aydan sonra kompensasiya vermədən dağıtdılar və o illərdən də 22 ildə dayanmadan mübarizəmizi aparırıq qanlı AZS şirkəti ilə. 2003-cü ildə Bakı Şəhər İcra Hakimiyyəti sənəd verir ki, bəli, sizin eviniz sökülüb. AZS şirkəti deyir ki, biz gələndə orada işinə yox idi. Necə yox idi? Sən buranı zabora aldın, 7 ay biz orada zülümlər verdirdin. Skamika qoyub parkı gətirmişsən. O ağaçları sən əhmişsən AZS. Bir ağac əhmişsən burada, bizim ağaçlarla hamısı yekəlif nə boyda olub. Bu illər ərzində yüzlərlə şikayətimiz, məhkəmələrimiz, nə bilim, Başşəhər İcra Hakimiyyəti bu ayın 11-də gəlib, deyir, göndərdi ki, Yasamal rayon İcra Hakimiyyətinə. Yasamal rayon İcra Hakimiyyəti deyir, AZS-lə işiniz var, gedin verin məhkəməyə. Polis idarələrinə göndərmişik. Polis idarələri deyir ki, mülk işli, döyülmə faktı hansı ki, bizim əlimizdə kadrlarda var 99-cu ilin iyul ayında. Necə obyekt evlər sökülüb. Polis hücumundan sonra icra hakimiyyəti, deməli burada Başşəhər icra hakimiyyəti, AZS şirkəti, Yasamal rayon icra hakimiyyəti, Nəqliyyat İnformasiya Nazirliyi, Azintelekom şirkəti, bu müəssisələrin hamısı bir havasında günahkardırlar. Bura deməli o vaxt alanda türklərin olub, İsveç, Niderland, Finlandiya, Malta dövlətlərinin nəzdində olan şirkətlər tərəfindən AZS alınmışdı. O vaxt AZS-in bilgə mühəşdərə müəssisəsi 2018-ci ildə 221 milyon euroya satıldı. Azərbaycan tərəfi elə bir satdı öz faylarını, onlar pullarını aldı, getdilər. Qaldı Azərbaycan şirkətində. İndi AZS şirkətinlə bağlı yenə 2-3 dənə məhkəmə prosesimiz var. Amma baxmırlar, ambusmanın məktubu var burada. Ambusman aparatı deyir, bir ildən çox olmayan müraciətə biz baxmırıq. Ambusman aparatı, Məhkəmə Hüquq Şurası, Ədliyyə Nazirliyi, prokuratura, polis, Prezident aparatı, yer qalmıyıb, bizim şahid eləməzi yerlər. Ümumiyyətlə, burada neçə ailə yaşayırdı? O vaxt 17 ailə yaşayırdı. Hamısı axı verdi, yoxsa bu çölə çölə? Yox, hamısı çölə töktülər. Yox, deməli, birinci, bu hissədə, Zaborun o hissində 30 neçə ailə idi. Sonra baxdılar ki, onlar qaçqınlar idi, 30 neçə ailə idi. Sonra qaçqınları araladılar bizdən, 17 ailə saxladılar, Zaboru aldılar. Qaçqınlar indi də yaşayırlar, onlar dəymədilər. Bizim evi Zaboru aldılar. Söktülər. Birinci bura sərəncam verilmiş bax bu hissiyə, ikinci sərəncam verdilər arxa hissiyə. Obşi sökülüb amma, obşi zabora alıb burada. 17 ailənin evi vardı. İndi 17 ailə bəlkə ola bilər, 16 ailə haqqın bağışlayıb vəziyyətlər. Mən atamın döyülməyən, söyülməyən, anamın uşaqları vəziyyət çəkməyən bağışlaya bilmərəm AZS şirkətinə. Ona da haqqımızı tələb edir. Gəlmişik ki, AZS şirkəti bizim torpağımızdan çıxsın. Gedə evimiz içə ağaçların içində yaşayışını təmin edəyək. Mənim heç bir dəfiqə çıxıdan. Xeyr. Bir manat da. Evimizin rəsmi kutsasına idi. Xeyr, bizim o sovet vaxtından olan evlərin kutsası vardı. Alatova evləri kimi hamısı dikilmiş evlərdir. Avropa İnsan Haqları Konvensiyasında da var. Əgər müvafiq dövlət qurumlarının gözü qarşısında dikilirsə, o həmin kutsuya bərabərdir. Yəni ki, bizim döymədiyimiz qapı qalmış. Rəhbərliyiniz də bilir hər şeyi. Onunla bağlı gəlmişik. Nə qanunla başa düşdün, nə insanlıq. Qanunla eləmədiniz, insanlıqla eləmədiniz. Biz tələb edirik, bizim yerimizi boşaldın. Zəbd edəməmişsiniz, ofis dikmişsiniz.
Bayram günü. Bayram günü. Bayram günü kim aldı? Belki kimdense, kimdense bildiğimiz. Ayda olabilmez Azersel kimi şirkete. Aileleri çöle töküp kalma Azersel'e bayram olabilmez. Doğru Azersel'e ayda olabilmez. Nerede sürüldüler bu? Gelmişin toprağımızı kaytarsınlar. Biz evimizi orada yaşayalım. Hansı ki skameyka koymuşsun bizim ağaçlarda. Azersel deyip gelen de hiç şey yok. Erimi burada dövdüler kanla. Polis gücüne 7 ay zulümler verdiler biz Azersel şirketi. Ona Nowruz bayramı ait olabilmez. Azerbaycan... 4-5 defadır. Ben hala yakılsam kalsa değil, gelebilmirim. Öyle birinci, bak bu ahir ilde 4-5 defadır geldim. Ne diyorlar burada kalsın? Hiç ne? Ağırlar içeride oturduk, diyorlar ki gidin. Hiç ne? Hiçbir damsığa gelmirler bala. Ne kanunu yoluna, ne insanlık yoluyla hiçbir damsığa gelmirler. Size ne kadar vesayetler elde ettiniz? Ne boşuna, kadar pul itirmişsiniz burada? 11 sot yeridir. Bağ, bağat, 17 tane koz ağacı vardı. Ant olsun Allah'a koz üstünde şakıldak gibi. Ne kadar besin ağaçları. Bak bu iki kız orada anadan olup. Bunun mukabilinde ya 4 otağımı alsın versin ya pulumu. Ben bunu isteyeceğim. Azazel kasıptı, ölür ağzından. Ya beni temin edemez. 73'te buraya gelmişiz biz. 1970. He, 1973 yılında biz burada buraya köçüp gelmişiz Berde'den. Alatabay kimi gelip gece kondu gayrıp yaşamışız. Çünkü hele o bir vatandaşlar hiç kim zayıftı daha bizim millet. Hele söngün çünkü bir nefer ailedir. Koy bu bir nefer aileni yola verim. Vermiyorlar ama verim and olsun Allah'a min defa. Mahkemelerden bile bala. Ne kadar danışıklar, ne kadar bir ailede daha bir ailen yemedi temin edemirsen. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.